Cəlilabad rayonunda zəncirvari yol qəzası baş verib. Oku24.com-un məlumatına görə qəza şəhərin Əliyev prospektində qeydə alınıb. Qəza zamanı VAZ 2106, VAZ 21011 və VAZ 2101 markalı minik avtomobilləri toqquşub. Hadisə nəticəsində 2 nəfər xəsarət alıb. Onlar təcili yardım avtomobili ilə rayon xəstəxanasına aparılıb. Faktla bağlı araşdırma aparılıb. Fövqəladə Hallar Nazirliyi gözlənilən hava şəraiti ilə əlaqədar əhaliyə müraciət edib. Oku24.com xəbər verir ki, müraciətdə deyilir. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə yanvarın 8-ci səhərdən başlayaraq yanvarın 9-cu səhərədək ölkə ərazisində bəzi ərazilərdə, xüsusilə Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişəcəyi, güclü külək əsəcəyi proqnozlaşdırılır.